Armalı bal kasabasından biz yani bu balıkçılar Talih Qaraşovun qabuluna getmək istədi. Daha doğrusu getdikdə bizi mavilləri qarşıladı. Nədənsə özü kasıb kütlərini qarşılamağı özünə sığışdırmır yəqin ki. Bu təsiri ilə əlaqədar hərbi gəmi faktiki dayanıb və bu günləri hal-hazırda biz icra başçısı mavillərin qabulunda olanda iki nəfər də iki balıkçını yana tutub. Qabulda demək mavinlər oldu və onlar da ki, konkret bir elə bir şey dedi ki, biz ancaq əlimizdən gələn nəsə bir şey, yəni ümid verici bir şey olmadı orada. Ümid verici bəlkə bir şey oldu uşaqlar. Ümid verici bir şey olmadı. Yəni dedilər, çalışarıq. Çalışarıq. Ancaq bizə ən əsasında başçı özü lazım idi ki, yəni başçı ilə görüşək. Onun əli çatır da. Yəni biz xalq prezidenti seçib, prezident də bu icra başçılarını təyin edir. Nədəndirsə də ki, bu icra başçıları, bu icra nümayəndəsi, daha doğrusu Talih Qaraşov, nədənsə bizi, kasıbları, kasıb kütləni, kasıb xalqı, nədənsə qəbul eləməkdən ya çəkinir, ya da bizdən iyrənir. Cənab Ali Başkomandan, cənab Prezident, birbaşa sizə müraciət edirik. Bu qəsəbə cəmatı adından, birbaşa, balıqçılar adından. Sizin təyin elədiyiniz icra nümayəndəsi, demək olar ki, Talih Qaraşov, demək olar ki, işləmir. İşləsəydə gəl bizi qabul eləyərdi, mavilləri qabul eləməzdi. Biz ondan xahiş elədik. Buradakılar yəni az bir insandır. Yəni Lənkəran icra hakimiyyətinin qabağında 50-60 nəfərə yaxın insan var idi. Səbəbi nədirsə, səbəbini xahiş edirəm, araşdırılsın. Və bizim də ki, necə deyərlər, getmək istədik. Yoxdur, o burada. Görəyəm bizim başımıza nə oyun gəlir. Dağıtdılar ki, millətə dedilər, söz verilir ki, şey olacaq bu. Görəyəm nə olur. Millət acından qırılır. Millət acından qırılır. Çox bərbat vəziyyət. Bıraxmırlar milləti dənizə. Milləti dənizə bıraxmırlar. Bu şikayətimiz təmin olunsun. Şikayətimiz təmin olunsun. Hərbi gəmi, hərbi gəmi. Dünənləri bu vətəndaşı batırmaq istəyib. Azərbaycanın hərbi gəmisi. Azərbaycanın hərbi gəmisi öz vətəndaşı niyə batırmalıdır? Ki, gedib evinə ailəsi üçün çörək gətirir. Sabah bunun övladları Azərbaycan əsgəri olacaq. Sabah mənim övladım da Azərbaycan əsgəri olacaq. Hansı vətəni? Hərbi gəmisi öz vətəndaşını batıran vətəni?